Qara yoxsa yaşıl çay? Hansını daha çox içməyə üstünlük verək? Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Dünyada sudan sonra ən çox istehlak olunan içkilərdən biri çaydır. Xüsusilə Azərbaycan mətbəxində çay həm qonaqpərvərliyin, həm də gündəlik həyatın ayrılmaz hissəsidir. Səhər yeməyindən axşam süfrəsinə qədər çay süfrələrimizin bəzəyidir. Maraqlıdır ki, qara çay və yaşıl çay eyni bitkidən, Camellia sinensis bitkisindən hazırlanır. Lakin onların dadı, rəngi, tərkibi və təsiri fərqli olur. Bu fərqin əsas səbəbi emal üsuludur. Yaşıl çay yüngül, antioksidant baxımından zəngin. Qara çay güclü dadlı və daha çox kafeinlidir. Antioksidant xassələri. Çay polifenollarla zəngindir. Orqanizmdə antioksidant təsir göstərən təbii bioaktiv bitki birləşmələri, məsələn, meyvə, tərəvəz, tam dənli məhsullar və içkilərdən ibarət pəhrizdə kifayət qədər antioksidant olması yaşlanmanın və hüceyrələrə ziyan vuran hüceyrə membranlarının oksidləşməsi ilə müasir həyat tərzinin təsiri ilə mübarizə üçün vacibdir deyə Çay Məsləhət Şurasından diyetoloq Dr. Gary Rockstone bildirib. Ürək sağlamlığının dəstəklənməsi. Çay ürək üçün bir neçə səviyyədə faydalıdır. Polifenollar, xüsusilə flavon 3 ollar, flavonoidlərin alt qrupu, qan dövranını yaxşılaşdıraraq, damarları daha elastik edərək və arterial təzyiqi aşağı salaraq damar funksiyasına müsbət təsir göstərir. Aşağı təzyiq isə insult və ürək tutması riskinin azalması deməkdir deyə Rockstone vurğulayır. Reading Universitetinin qidalama və qida elmləri professoru Günter Kühnle əlavə edir ki, flavonollar ürək damar xəstələri riskini o qədər effektiv azaldır ki, Amerika Qidalama və Diyetologiya Akademiyası gündəlik 400-600 miqdarda bu maddənin qəbulunu tövsiyə edir. Bu təxminən gündə 3 fincan yaşıl və ya 8 fincan qara çay deməkdir. Klinik tədqiqat göstərib ki, 6 ay ərzində gündə 3 fincan qara çay içmək arterial təzyiqi 2-3 mm civə sütunu qədər azaldır. Bu, 2-3 kiloqram çəki itkisinin təsirinə bərabərdir. Həmçinin, Rockstone'un sözlərinə görə, polifenollar pis xolesterinin LDL səviyyəsini aşağı sala bilər. Harvard Universitetinin geniş miqyaslı tədqiqatı isə göstərib ki, gündə azı 3-4 fincan çay içənlər ürək tutmasından daha az əziyyət çəkir. Dəyərli izləyicilər, indi də qara və yaşıl çay arasındakı əsas fərqləri geniş şəkildə izah edək. Birinci əsas fərq emal prosesi. Yaşıl çayın emal prosesi. Yaşıl çay hazırlanarkən yarpaqlar oksidləşməyə, yəni fermentasiyaya məruz qalmır. Proses belə olur. Yarpaqlar yığılır, qısa müddət qurudulur, qızdırılır, buxarı və ya tava üsulu ilə qurudulur. Bu proses yarpaqdakı fermentləri dayandırır və yarpağın yaşıl rəngi qorunur. Qara çayın emal prosesi. Qara çay isə tam oksidləşmə prosesindən keçir. Proses belədir. Yarpaqlar yığılır, qurudulur, əzilir və ya bükülür. Oksidləşmə, yəni fermentasiya baş verir, qurudulur. Bu oksidləşmə nəticəsində yarpaqlar tünd qəhvəyi və ya qara rəng alır. İkinci fərq, dad fərqi. Yaşıl çay daha yüngül və təravətli dadı var. Bəzən bitki və ya ot dadı hiss olunur, az acıdır. Qara çay daha güclü və sərt dad verir. Bəzən karamel və ya torpaq notları hiss olunur, daha acı və büzücü ola bilər. Üçüncü fərq, sağlamlıq təsiri. Hər iki çay sağlamlıq üçün faydalıdır, lakin təsirləri bir qədər fərqlidir. Yaşıl çayın faydaları güclü antioksidant mənbəyidir. Maddələr mübadiləsini sürətləndirə bilər. Arıqlama prosesinə kömək edir. Ürək sağlamlığı üçün faydalıdır. Beyin fəaliyyətini yaxşılaşdıra bilər. Yaşıl çayın əsas maddələrindən biri EGSG adlı antioksidantdır. Qara çayın fərqi. Qara çayın faydaları ürək damar sistemini dəstəkləyə bilər. Həzm sistemini yaxşılaşdıra bilər. Konsentrasiyanı artırır, enerji verir. Qara çayda əsas antioksidantlar teoflavin və teobrominlərdir.
Dördüncü fərq. Hansı daha sağlamdır? Alimlər hesab edir ki, yaşıl çay daha çox antioksidant ehtiva edir. Qara çay isə daha çox enerji verir. Yəni, seçim əsasən insanın məqsədindən və dadından asılıdır. Çin və ya Yaponiyada əsasən yaşıl çay, Türkiyə, Azərbaycan, İngiltərə və Rusiyada isə daha çox qara çay içilir. Qara və yaşıl çay eyni bitkidən hazırlanır, lakin oksidləşmə prosesi fərqli olduğu üçün dadı, rəngi və təsiri dəyişir. Yaşıl çay yüngül antioksidant baxımından zəngin, qara çay güclü dadlı və daha çox kofeinlidir. İndi seçim özünüzündür. Dəyərli izləyicilər, ana təbiətdə bitən hər gül, çiçək, ağac və meyvə min bir dərdin dərmanıdır. Dərman bizim ətrafımızda ola-ola, təəssüf ki, çox vaxt onu əczaxanalarda, apteklərdə axtararaq, bəzən bir bitki uzun illər kütləvi ölüm hallarına səbəb olmuş xəstəliyin çarəsi olur. Elə məhz buna görə də kainatın yaradıcısı olan uca Allahın bizlərə bəxş etdiyi bu gözəl təbiətdən faydalanmağa çalışın. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənədək Allah amanında. Video sizin üçün lazımlı oldusa bəyənmə düyməsini basın. Kanal sizə maraqlı gəlirsə, hələ də kanala abunə olmamışsınızsa abunə ol düyməsini basa bilərsiniz və zınqrov düyməsini də basın ki, hər dəfə yeni faydalı videolar paylaşanda sizlərə ilk gəlsin və sizlər də bu videolardan yararlanın və təbii ki, əzizlərinizin yaxınlarınızın faydalanmasını istəyirsinizsə, videonu onlarla WhatsAppda, Telegramda və Facebook və digər sosial şəbəkələrdə paylaşa bilərsiniz və onu da deyim ki, şərhləriniz bizlər üçün olduqca vacibdir. Şərhlər yazmağı unutmayın. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənədək Allah amanında.